Nazirlər kabineti yanında Operativ gərəkçə tərəfindən yeni növ koronavirus infeksiyası ilə bağlı Azərbaycandakı sanitari epidemioloji vəziyyət, ölkə əhalisi arasında virusa yolxanların ümumi sayı və xəstələrin sağalma dinamikası nəzərə alınaraq, xüsusi karantin rejimi çərçivəsində tətbiq edilən məhdudiyyətlərin daha bir qisminin yumşaldılmasına qərar verilsə də, yas və toy mərzilikləri ilə bağlı məhdudiyyət qüvvədə qalır. Haqiqət Azərbaycan məlumatına görə, qərarda bildirilir ki, dəfn mərasimləri istisna olmaqla, dini ritual xidmətləri eləcə də mərasim zallarında, çadırlarda və digər qapalı məkanlarda Yas mərasimlərinin təşkili və keçirilməsinin qadağan olunması ilə bağlı məhdudiyyət qüvvədə qalıb. Eyni zamanda toy məclislərinin təşkilinin qadağan olunması, bütün kütləvi tədbirlər, o cümlədən mədəni, idman tədbirlərinin keçirilməsinin dayandırılması, tədbirlərin təşkili üzrə xidmətlərin, o cümlədən bu sahədə müştərinin evində və ya digər məkanlarda ad günləri, toy, nişan və bu kimi mərasimlərin təşkilinin qadağan olunması qərarı da qüvvədə qalıb məndə pravda.site-nə